İftigam bu yaxınlarda başa gələn bir hadisə olub. Yəni onu aldat, aldatmışdılar. Yəni sonradan məlum oldu ki, içində bəzi yəni qatqılar olmuşdu da, yəni mis və sair. Yəni, sonradan yoxlananda aşkar oldu. Sosial şəbəkələrdə tərkibində mis doldurulan qızıl zərgərlik məhsulları ilə bağlı video və fotolar paylaşılıb. Paylaşma edənlər qızıl alarkən aldatdıqlarını bildiriblər. Bəs qızıl alarkən dələduzların qurbanına çevrilməmək üçün nələrə fikir vermək lazımdır? Çoxmu belə hadisələr olur? Qızılə mis doldururlar? Hə, son vaxtlar çox yayılıb. İndiki texnologiyalarla elə mal örtbasdır eləmək olar ki, ancaq onun spektral analizlə yoxlamaq olar. İlkin baxışdan böyük görünür, amma bunun içərisi boşdur əgər. Bu dəliklərdən istədiyi epoksidi, mekliyi, mi, mi, misimi və digər bir qızılə yad bir e, materialı ora doldurup yapışdıra bilər e, və sata bilər ona görə müştərilər ə, istənilən bir qızıl satan ə, satıcıdan ə ləvazimatı, qızıl zərgərlik əşyası alanda mütləq dərəcə şərtini, mütləq ə, şərt kəssinlər. Şərt kəssinlər ki, biz bunu istənilən bir yerdə yoxlatdıranda bir problem olsa geri qaytarmağa razılıq verir ya yox. Professional zərgər həmin malə baxan kimi bir dəqiqənin içində təyin eləyə bilər ki, bu malda problem var ya yoxdur. Məsləhət görərdim ki, müştərilər alıb yoxlatdırsınlar. Malın həddən artıq ucuz olmağından və ağır olmağından şübhələnmək qalır müştəriyə. Əsasən bunlar dot modellərdə istifadə olunur ki, onun içinə içi boş modellərin içinə doldurulur. Yoxlamaq üçün sadəcə ilə əldə tərpətmək belə kifayət edir ki, onun çəkisindən, içinin səsindən biləsiz ki, içinə nə sə doldurulur. Məsələn, sırğalarda necə yoxlaya bilərsiz? Bir düz sırğanın hər tayını ayrı-ayrı çəkdirirsinizsə və ikisi də eyni qramda gəlirsə, deməli bunun içində heç bir şey yoxdur. Zərgərlər deyir ki, qızıl alanda xüsusilə onun çəkisinə və qiymətinə fikir vermək lazımdır. Zərgərlik məmulatı ucuzdusa, deməli şübhələnmək üçün əsas var. Bir sözdə ucuz ətin şorbası olmaz. Odur ki, qızıl alarkən əlimiz cibimizdə olmalıdı.